Rusiya Ukrayna ilə danışıqlardan heç vaxt imtina etməyib və etmir. Rusiya prezidenti Vladimir Putin belə deyib. Onun sözlərinə görə, Amerika Birləşmiş Ştatları Ukraynaya təsir göstərir və hər şeyi güc hesabına həll etmək istəyir. Bu arada Rusiya müharibənin 569-cu günü üçün Ukrayna ordusunun itkiləri haqqında məlumatı təqdim edib. Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Kanaşenkovun sözlərinə görə, xüsusi əməliyyatın başladığı gündən indiyə qədər Ukraynanın 467 təyyarəsi, 249 helikopteri, 6800 pilotsuz uçan aparatı, 437 Zenit raket kompleksi, 11865 tank və digər zirehli texnikası məhv edilib. Bundan başqa 1150 reaktiv yayılım atəş sistemi, 6394 artilleriya və minatan, 13019 xüsusi hərbi avtomobil texnikası sıradan çıxarılıb.